Bismillahirrahmanirrahim. Alhamdulillahillahi vahdahu wassalatu wassalamu ala malla nabiyyi ba'da ma ba'd. Assalamu alaykum wa rahmatullahi wa barakatuh. Alhamdulillah. Biz artıq Zil Hicr ayındayıq və artıq Qurban bayramı bitdi, Təşrik günləri də bitdi. V bay ə, necə bilirsiz, ibadətlə dolu olan aydır. Hətta hər kəs görsən İslamın beş şərti bu ayda tətbiq olunur, yığılır, bu ayda tətbiq olunur. Yəni təvhid, la iləh illallah Muhammadur Rasulullah. Və la iləh illallah Muhammadur Rasulullah hər bir ibadətdə var. Hər bir ibadətdə. Hətta insan ayağından girib çıxdıqdan sonra da yenə Allahı xatırlayır. Yenə Allahə Allahə sığınır və Allahə həmd edir həm sənin namazda da qusılda da namazda da zəkatda da həcdə də e, orucda da namazda da yəni təvhid hər bir ibadətdə var. Hər ibadətin önündə var. Fərq yoxdur, balaca ibadətdir, qısa ibadətdir, uzun ibadətdir. Həmçinin namaz ziliçayında namaz daimova. Bu da İslamın rüklularından biridir, vaciblərdən biridir. Həmçinin oruç Zilicənin kimi 9 günün tutmasa da 9-cu günün tutularafə günü cəm olur, fikirləyirsən? Həmçinin həcc həcc bu aydadır. Hər vaxt həcc olmur. Həcc məsələn Zilhiccanin başlayıb 8-indən ta 13-ünəcən, 12-si, 13-ünəcən. Həcc ancaq burda bu vaxt olur. Və bu ayda cəm olur. Həmçinin ola bilsin kimisə zəkatı verir və ən azından Zəkatın nafiləsi nedir? Sadəqə verir. Cəm elir bu ayda. Ona görə bu ay bu xüsusiyyətlərlə seçilir başqa aylardan. Həmçinin qardaşlar, bu Zilhica ayı e, bizə e, məlum olur ki, bu ayda bu ay artıq ilin sonudur. Yəni 1444-cü ilin sonudur Hicri tarixinin. Peyğəmbər sallallahu əleyhi və səlləm Məkkədən Mədinəyə köç edən gündən İslam tarixi hesablanıb. İndi 1444-cü ildir. Və inşallah 1445-ci il gəlir. Yəni ilin sonudur. Muhərrəm ayı gəlir. Və vacib olan bir vacib olan məsələlərdən müsəlman üçün düz yolda olmaqdır. Düz yolda olmaq. Düz yolda da insanlar hərisi bir cür başa düşür. Bu da nə üçün insanlar o vaxtki sələfi fəhmindən uzaqlaşdılar? Onlar kimi düşünmədilər dini məsələləri. Təbii ki, onda dağıldı bu fikirlər. Hər kəs başladı, özü necə düşünür, o zərələməyə. Dində olmaz belə. Din, din hər kəsin ağlına, rəyinə görə deyil axı. Din güclü əsaslara, əsasları var. O əsaslardan çıxmaq olmaz. Quran sünnə. Quran sünnə Quran deyəndə lan kəlamı hansı ki Allah Subhanahu deyib hərf və səsdən ibarətdir. Allah Taala istədiyi vaxt danışır. Cəbrailə deyirdi və Cəbrail eşidirdi Rəbbindən. Gəlirdi Məhəmməd sallallahu əleyhi və sələmə o ayələri deyirdi. Həmçinin eee həmçinin sünnə Şunda da Peyğəmbər sallallahu əleyhi və səlləm dediyi sözlər, etdiyi əməllər, onun vaxtında görüb inkar etmədiyi əməllərdir. Rəsul sallallahu əleyhi və səlləmdə yoxdur, lakin hədisləri qalıb səhih. Alimlər ayırıblar hamsını. Səhih, zəif, uydurma. Uydurma, cürbəcür növləri, zəifin cürbəcür növləri var. Və elhamdülillah. Lakin üçüncü qeyd də mühümdür. Quran sünnə, bəli. Quran sünnəmsə deyiblər. Sələfin fəhmi. Yəni biz fəhmdə gəlir Quran sünnəni necə sələflər, sahabelər, tabiinlər, tabalə atba kim onların yolundadır, onlar necə başa düşüblər o dini məsələləri, o cür biz gərək onu başa düşək. Əgər onlar kimi getməsək, azacağıq. O sələfin yolundan çıxırıq, əhlüsünnənsə yolundan çıxırıq. Bu üçüncü qəd mühümdür. Ona görə İnsan da vaxt düz yolda olur. Əgər Quran sünnə əsası olsa və sələfin fəhmi kimi başa düşsə. Və düz yolda olmaq mühümdür, hər kəsi narahat eləməliydi. Hər kəsi narahat eləməliydi, yoxlamalıdı, dəqiqləşdirməliydi. Hər adamı qulaq asmalıydı. Peyğəmbər sallallahu əleyhi və səlləm biri nəsihət istədi. Peyğəmbər sallallahu əleyhi və səlləm dedi ki, "Qul əməntu billah", yəni "Allahım, Allahə iman gətirdim", düzgün yəni "Allahə iman gətirdim, sıratım". Sonra düzgün yolda olğın. Ana yəni, ayrı yollarda yox. Peygamber sallallahu əleyhi və səlləm düz yol bir dənədir. Peygamber sallallahu əleyhi və səlləm yol çəkdi və sağından, solundan yollar çəkdi və bu ayaqıdır. Allah, Allah təala buyurur ki: "Və bu, nəhəzə sıratı müstəqimə fəttəbi'û. Budu mənim düz yolum, buna tab olun. Və lattəbi'us subul." Yollara tab olmayın. Və bu yolların hər-hərisinin sonunda bir şeytan oturub, o yolda gedənlərə onu bəzədir. Ona görə ardadan-hardan təcrübələr ki, Üçüncü bir çox çür, əcayib əqidələ var. Neçə insan inanır ona. Adam təcrübələri düzdür, amma şeytan onlara o yola elə bəzədir ki, onlar elə bilirlər ki, onlar düz, başqaları isə kafirdir. Səlmandır deyil. Ha, ona görə qardaşlar, sabit qalmaq üçün nədir? Sələf fəhmi kimi məsələlərə yanaşmaq. Sələfin fəhmi kimi ona görə düzgün yolda olmaq hətta Fatihadadır. Fatihadadır. Fətəhin yarısı Allah tərifdir, yarısı duadır, yarısı mühüm məsələlər toğruna. Allahutaala nə deyir? Allahutaala deyir ki, nə istəməndən Allahutaala deyir: "İhdinas-sıratal-mustaqim." Düz yola bizi yönəltkinə, bizə hidayət ver. Bunu göstərir ki, düz yolda olmaq mühümdür. Vəciz qardaşlar düz yolda başa düşməyin. Məsələn, indi biz görürük nələri? Məsələn, görürük bəzi qardaşlar deyir ki, flankesta hakimiyyət problemi yoxdur, qurtardı da. Bitdi söhbət. Əli bilir ki, məsələ bu ilə bitdi. Və filancəz xəvarici idi, tövbə elib. Bu məsələdə, bu məsələdə ola bilsin tövbə elib, amma bir dənə bu deyil axı. Başqa məsələlər də var. Məsələn, biri barədə deyirlər, tövbə elib, amma xəvarici ilə toylarına gedir. Hə, bunlar elə bilir ki, hakimiyyətdə problem yoxdur, qurtardı, əla də şey. Hələ ona iş bitmir. Başa düşmüyüblər. Məsələləri başa düşmüyüblər. Əhlüsünnə, sən Əhlüsünnə üsulu ilə getməzsən. Əhlüsünnə üsulu icmadır bizim üçün. Əhlüsünnə üsulu əsası bizim üçün icmadır. Onun birinə müxalif olsan birinə Əhlüsünnədən çıxırsan. Əhlüsünnədən çıxırsan. Əgər birində hakimiyyətə də problem yoxdur, başqa məsələlər və usul. Usulda ayrıca qeyd olunur bidət təhlilinə. Müsabiət bidət təhlilindən davranış necə olmalıdır? əlüsunə üsulundandır. Yəni ona görə qardaşlar biraz səhv başa düşürlər. Məsələn, biri deyir ki, və ya ailələrlərlə var ki, göz yumurlar. Deyirlər əşi, nə problemi var, bir olaq. Ba mömə yəli budur. Ba problemdir bu. Problem. Həmçinin problemlərdən susmaq. Susmaq. Ə ilim tələbələri gərək danışa, ilim tələbələri gərək cəmaatı, cavanları düzgün yola yönəldə siz görürsüz də çamallar nə qədə getdilər Suriyada öldülər. Hamsi nə üçün? Düz deyə taqsır öz gedənlərin özlərindədir. Düzgün adamları qulaq asmamaq, elimsizlik, e, bütün dini hissiyat üzərində qurmaq, şuar-şuarları dalınca getməyi, təfsilata varmamaq, mütləq şəkildə məsələlərə yanaşmaq. Hamsi vəziyyətdə nəticədə nə oldu? İnsan öldü, ailə yetim qaldı uşaqlar qazan dol qaldı sonra Allah antarə Allah bilir. Allah bilir. Ona görə məsuliyyət daşmaq lazımdır. Məsuliyyət daşmaq lazımdır ailədə, dəvətdə, dində. Də söz deyəndə fikirləşib demək lazımdır, ehtiyatlı olmaq lazımdır. Ola biz sizdən də kimlər ki deyirik, biz bölürük. Biz onlardan da daha hərisi cemaət bölünməsin, cemaət sabit kalsın. Hə, lakin onlar deyir ki, xavariclərlən biri oturaq havari cilənin eşnedimi? Havari cilərdən susaq. Bu olmaz axı, bu sələfin yolu deyil axir. Əhlüsünnə usulu deyil. Yəni sələflə kimi baş başa düşməyə deyən onu görürə deyirəm. Quran sünnə və sələfin fəhmi. Sələfin fəhmi. Kim əgər bu məsələdə cahildir, açıb sələfilərin bidət təhlili barədə, bidətçilərlə məyillilər barədə sözlərin oxusa, ona haqqı inşallah aydın olacaq. Sadəcə açıb oxumaq lazımdır. Elə qardaşlar oxumunları deyim tələbələri. Elə, elə, elə tələbələr var oxumunla bu məsələləri müzakirə eləmirlər. Bir açıqınən bir baxınən. Sonra fikir söylə, sonra ə e, məsellərə aydınlıq gətir. Ona görə qardaşlar, ə e, ilin sonundayıq, son ayındayıq, Zilhicay ayında. Yəni islah olmaq ayıdır. Bu boyla ibadətləri biz ondan qabaq bir 2 ay, Ramazan da uzaq deyil şəy bitirmişdi namazını. Sonra bucür əzəmət daı. Elhamdülillah. Yəni islah olmaq, oturub fikirləşmək, papağı qoy qabağa və düzəlmək. Düzəlmək. Əgər sən sələfisənsə sələfə ol. Yox əgər sələfi deyilsənsə demə mən sələfiyəm. Demə əhlüsünnə vəl-cəməa. Allah təma zəmanatı. Və bunu tövsiyə edirəm özümə və sizə. Allah Subhanahu taala bizi eşdi faydalanarda nəsīn. والسلام عليكم ورحمه الله وبركاته